İslam dininin müqəddəs ayı hesab olunan Ramazanın vacib əməllərindən biri orucdur. İnsanlar bu ayda oruc tutaraq təxminən 14-15 saat nəfslərini imtihana çəkirlər. Bəs bu qədər vaxtda qidasız və susuz qalan orqanizmdə hansı proseslər baş verir? Endokrinoloq Nərgiz Əliyeva deyir ki, şəkərin enməməsi üçün imsakı mümkün qədər gec etmək və gün ərzində fiziki aktivlikdən qaçmaq lazımdır. Oruç tutma zamanı bədən öz glukoza ehtiyatlarından istifadə edir, yəni qaraciyərdən və əzələ kütləsindən və qaraciyərdə hansı bir problem olarsa, yaxud da əzələ kütləsi zəifdirsə, onda şəkərin inməsi, yəni hipoqlikemiya halları ola bilər. Bu hallar nə zaman müşahidə olunur? 2 və 7 arası bu zaman insanlar şikayətlənirlər kəskin halsızlıqdan, zəiflikdən, baş ağrılardan, titrəmədən, tərəmədən, qulaqda səs-küy olmasından, sizin şəkəriniz 3.8 milimoldan aşağıdırsa, siz məcbursuz orucunuzu bozmağa. Bizim gündəlik süfrəmizdə oruc tutma zamanı faydalı karbohidratlarla zəngin meyvə və tərəvəzlər olmalıdır. Zülalla zəngin ət, balıq, yaxud da quş ətindən olan yeməklər olmalıdır. Süd məhsullarından peynirin bərk növlərinə üstünlük verməliyik. Mütləq rasionunda yarmalar olmalıdır, yəni qarabağşaq, yulaf, bulgur olmalıdır və tez mənimsələnən karbohidratlarla zəngin olan şirinliyatlardan, yəni paxlavadan, tort, keks və biskuitlardan, rəngli içkilərdən və fast fooddan biz uzaqlaşmalıyıq. Həkimlər Ramazan süfrələrinin enerji dəyəri yüksək olan qidalarla bol olmasının tərəfdarıdır. Bu da özlüyündə əlavə xərc deməkdir. Bəs həmin məhsulların bazarlardakı qiymətləri cibimizə uyğundurmu? Bunu öyrənmək üçün də gəldik el arasında Vasmoy bazarı kimi tanınan 8-ci kilometr bazarına. Qiymətlər əvvəl həftələrlə eynidir. Hətta bizdə xurmalarda bəzilərində indirim də var. Bəs alıcı sıxlığı necədir? Elə həmişə kimidir. Əvvəl necə idi, indi də elədir. Yəni var, xurma, belə bayrama görə, Ramazana görə sıxlıq var. Bəs Ramazan bayramı qabağı qiymətlərdə dəyişiklik olacağını düşünürsünüz? Xeyr, heç bir dəyişiklik olmayacaq. Ətin qiyməti hal-hazırda danəti 14 manat 50 qəpik, quzət 16 manat 50 qəpik, qoç əti 13 manat. Alıcı sıxlığı belə də orta. Sən deyən elə güclüdür, normal satışdır. Bəs Ramazan bayramı qabağı qiymətlərdə artım olacaq sizcə? Xeyr, hələ ki belə qalıb, stabildir. Ətin kilosu neçəydi siz aldığınız? Qoyun əti 11 manatı, mal əti 10 manatı. Sözsüz ki, adi adam üçün baxalıdır. Alıcı biraz büyük, biraz nisbətən çox alıb. Həmişə az olur. Peynirlər 5 manatdan başlayır. 5 manata, 6 manata, 7, 10 manata, 12 manata qədər. Şorlar 2 manat. Süd 1 manat litri belə. Marketlərdə çox baha olur. Gəlirik bura. Bazara gəldi ki, ucuz qiymətə. Elə bizdən 5 manatın da aşağı peynirsilə də olmur. Valla hər cürə qiymət var. Hər təbəqə üçün qiymət var. Məsələn, ayrıca bir kartuşkanı götür, 70 qəpiyə də var, 2 manata da var. Yaxşıdır. Cəmaat da ki, neynəsin? 10 qəpiyə üstünə qoyub satır da. Yeni mövsüm meyvələrin sezonu olmadığına görə köhnə meyvələrin qiymətləri biraz bahadır. Ona görə alıcı sıxlığı biraz oruçluq bayramla əlaqədar biraz sıxlıq azdır. Amma qiymətlər biraz bahadır, aydın məsələdir ki, tək oruçluğa görə yox, mövsümlə bağlıdır. Yəni yeni meyvələr hələ çıxmayıb, köhnə meyvələrin qiyməti bahadır. Bəli, bahalıdır. Gəlirsən, birini ala bilirsən, birini ala bilmirsən. Hər şey çətindir. Amma belə baxanda indi yazdı, bəlkə də ona nisbətən yenə yaxşıdır. Çoxladı, bəli, biri 5 manat. Amma alıcı yoxdur. Alıcı yoxdur. Mal satılmır, zəif. Ramazan bayramı üçün belə ucuzluqdur, yoxsa ümumiyyət? Elə həmişə bizdə nə qiymət qalxmır, nə düşmür, elə eyni qiymətdir. Dostlar, restoranlar olanda biz gedir, indi zəifçilik. Bunu elə alıveri yoxdur. Balıqların qiyməti neçədən başlayır? 6 manatdan 11 manata qədər. Bəs alıcılar necədir? Alıcılar 6 bazar yaxşı. 5 günü belə elə bilə gəlirlər, amma 6 bazar yaxşı olur. Ramazan bayramı qabağı, qiymətlərdə dəyişiklik olacaq? Deyir. Aşağı düşür ki, qiymət yəni yuxarı qalxmır. Belə ümumiyyətcə də oruc tutanlara biz endirim çox edirik. Bazarda normaldır, yəni ki, başqa marketlərə baxanda, böyük marketlərə baxanda burada balıq almaq çox sərfəliyir.
Yəni ki, indi gəldi, forel götürmüşük, misal üçün 11 manata kilosu sərfəlidir. Yəni. Müşahidələrimizə əsasən belə nəticəyə gəlmək olar ki, xüsusilə oruç tutan şəxslərin rasionunu təşkil etməli olan ərzaqların qiymətləri bazarlarda daha qənaət bəxşdir və bayram qabağı artım olacağı düşünülmür. Allah tutduğunuz orucu qəbul, süfrələrinizi bol ruziliyə etsin.